Ermənistanda ölkənin Xarici İşlər Nazirliyi qarşısında etiraz aksiyası keçirilir. Sputnik Ermənistana istinadla xəbər verir ki, Azadlıq Hərəkatı tərəfdarları və nümayəndələrinin qatıldığı aksiyanın iştirakçıları Nazir Ararat Mirzoyan və yaxud Mavini ilə görüş tələb ediblər. Aksiya zamanı etirazçılar Nazirliyin binasına daxil olub. Hazırda hüquq mühafizə orqanlarının əməkdaşları iştirakçıları binadan çıxarmağa çalışır. Polis 13 aksiya iştirakçısını saxlayıb. Qeyd edək ki, aksiya iştirakçıları Nazirdən Qarabağa dair danışıqlar prosesinin gələcəyinə dair suallara cavab tələb ediblər.